ilk dəfə olaraq ölkəmizdə məhz xanımlardan ibarət olan orkestr yaradılmışdır və bu orkestrin yaradıcısı xalq artisti Fidan xanım Hacıyevadır. Orkestrin adı da elə məhz Fidan xanımın səs tembrinə uyğun bir şəkildə seçilmişdir, mezzo adlanır. Və ölkəmizin istedadlı ifaçılarından təşkil olunmuş bu orkestr. Ümidvaram ki, xalqımızı, mədəniyyətimizi bütün dünyada layiqincə təmsil edəcək. Özəl orkestrlərimizdən ilk olaraq bu orkestrin yaradılması repertuar genişliyinə, eyni zamanda Azərbaycan və Qərb ölkə bəstəkarlarının əsərlərinin təbliğində çox böyük rol oynayacaq. Doğrudur, xaricdə bu cür orkestrlər artıq yaradılıb və Azərbaycanda isə bu orkestr ilk olaraq Fidan xanım tərəfindən yaradılması yeni bir təşəbbüsdür və bizim klassik və eyni zamanda bizim və xarici ölkə bəstəkarlarının əsərlərinin təbliği baxımından çox böyük önəm kəsb eləyəcək. Bu həm də bir növ xanımlardan ibarət olması başqa bir məqsəddə daşır. Çünki Fidan xanım daima bizim gənc xanımlarımızın maariflənməsi və gözəl bir ideyalar arxasınca getməsinin tərəfdarıdır. Mən son günlərdə, son dövrlərdə baş verən hadisələr, eyni zamanda da xanımların, qızlarımızın təhsilsizliyi ilə bağlı məqamlar, mən görürəm, onu çox narahat edirdi. Və o, bu addımı ilə bir növ onlara bir çağırış etmək istəyir. Mən bunu duydum onun bu addımında. Fidan xanımın demək olar ki, yaradıcılığının hər addımlarını, hər uğurlarını mən şahid olmuşam. İmza atıb gözəl bir işə Fidan xanım, mən də onu dəstəkləyirəm və yanındayım hər bir işlərində. Çünki biz neçə illərdir tərəf müqaviliyik, nəinki tərəf müqavili, bu Fidan xanım musiqi məktəbində artıq neçənci ildir mən də işləyirəm. İnsan istedadlı olanda hər barədə istedadlı olur. Bu təşkilatı proseslərdə də Fidan xanımın çox böyük istedadı var. Bugünkü bu iş onu təsdiq edir. Və yenə də bizə, Fidan xanımla birlikdə, bu ansamblimizə birlikdə uğurlar arzu edirəm. Mənim birinci addımlarımda həmişə Fidan xanımın yanında olub, onun dəstəyi ilə olub və ona da minnətdaram. Mən çox böyük bir perspektiv görürəm bu orkestrdə. Həmişə arzum olub ki, öz orkestrim olsun və ona da Allah'a şükür nail oldum. Çox böyük proqramı hazırlayırıq. İlk bizim çıxışımız Rəşid Beybutov teatrında olacaq öz məktəbinin tələbələri ilə. Ayın 15-i, 16-sı 2 gün olacaq və orada indi yeni partituralarla biz artıq partituralarla məşq edirik və qızlar çox peşəkardırlar, çox gözəl ifaçıdırlar və mənim üçün çox rahatdır onlarla ifa etməyə. İnşallah gələn il Heydər Əliyev Sarayında düşünürəm onlarla konsert eləmək və müxtəlif ölkələrdə təbii ki, bu özəl orkestrdir. Bu bizim belə mənim yaratdığım bir orkestrdir və istərdim ki bütün repertuarımda nə əsərlər var, onlar ifa etsinlər. Fidan xanımın çox gözəl bir layihəsi var. Məhz bizim gənc körpə qızlarımızın təkcə Bakıda deyil, ölkəmizin bütün rayon və kəndlərində yaşayan gənc qızlarımızı maarifləndirməsinə bağlıdır. Onların istedadlarının üzə çıxması və təhsilsiz uşaqların təhsil alması ilə bağlı çox gözəl bir Fidan xanım layihəsi var. Hətta mənə də təklif elədi ki, biz kənd-kənd, rayon-rayon gəzib. Bəli. Bu orkestrla inşallah istəyirəm, onların məktəblərində çıxış eləyək. Və o mənim arzumdur ki, şəhərdə təbii ki, gələ bilərlər bizim konsertlarımız. Ancaq ki, ucqar kəndlərində, artıq mən könlə demişəm ki, könül inşallah, mütləq səyahət edəcək və bu konsert proqramı ilə maarifləndirici
təşəbbüsü də bu. Bəli. Çox istəyirəm. Bu mənim arzumdur, onu eləyəcəm mütləq. Və bizim məqsədimiz ən imkansız ailələrin belə uşaqlarını seçib, istedadlarını üzə çıxardaraq onların Bakıda təhsilini təmin etməkdən ibarət olacaq. İstər yaşayış yeri olsun, istər təhsili və onlar bizim və dövlətimizin nəzarətinin altında öz təhsillərini davam etdirəcəklər. Həm də mən demək istəyirəm ki, çox istəyərdim ki, orada indi musiqi məktəbləri də var, onların müəllimlərin master klaslar keçir. İndi mən öz dostlarımla, vokalist, ifaçılarla mütləq master klaslar keçəcək. Bunlar çox önəmlidir.